Qaraonlu dərəsi Göyçən şəhidlərinə yazmış olduğum şeir. Şəhidlər vətəninə qurban deyib canını, səngərdə keçirib hər bir anını, müqəddəs torpağa töküb qanını, milyonlar qəlbinə köçdü şəhidlər. Baxmadı borandı, dumandı, çəndi, bilirdi qarşıda yağı düşməndi. Dağıtdı sədləri, bərəni, bəndi, milyonlar qəlbinə köçdü şəhidlər. Elmin qəhrəman oğulları var, Rizvana yaz tutur Başkənddə dağlar, İkramı, zamini, çəmənlər ağlar, milyonlar qəlbinə köçdü şəhidlər. Dinarın qanında döyüş həvəsi, Raminin, Rafiqin, ata nəfəsi, yolçunun taleyi üzdü hər kəsi, milyonlar qəlbinə köçdü şəhidlər. Faiqin sərsənişdən gəldi xəbəri, Əmirin döyüşü, dillər əzbəri, uca zirvələrdir şəhidin yeri, milyonlar qəlbinə köçdü şəhidlər. Nurlan taqımı ilə zirvələr aldı, Ruslan düşmənləri təşvişə saldı, Qormazı elçini qəhrəman oldu, milyonlar qəlbinə köçdü şəhidlər. Tarix yazıb itkin düşən oğullar, doğmasına qovuşmayan məzarlar, Qubatlıda dastanlaşıb vəfadar, milyonlar qəlbinə köçdü şəhidlər. Atalar, analar gör nələr çəkir, gəlinlər, bacılar göz yaş tökür, Şahmurat da qarşınızda dit çökür, milyonlar qəlbinə köçdü şəhidlər. Milyonlar qəlbinə köçdü şəhidlər. Allah rəhmət eləsin, məkanları cənnət olsun, nur içində yatsınlar, Qaraqoyunlu qəhrəmanlar.